Məsəl üçün, özünə bir yaraşıqlı paltar aldı. Niyə məsəl üçün, gündə bir qızıl tak. Məsəl üçün, bəylərdə bu şeylər o qədər də ön planda deyil. Heç vaxt işləməmişim, bilirsən ki, hansısa bəy yaxşı kostüm giyinir, mən də ondan giyinim. Yəni, bu, belə bir şey mənə elə gəlir ki, bəylərimiz, bəylərimizə aid deyil. Amma xanımlarımızda var bu şeylər. Onların xüsusiyyətində var. Var. Reklamlarımızdır. Kimse
Dünyaya dəyişmərəm səni mən Gəlinlikdə gördüm səni ölmərəm Başımın tacı səninləm belə Sevdim səni, sevdim səni, sevirəm Heç kimsəyə dəyişmərəm səni mən Gəlinlikdə gördüm səni ölmərəm Başımın tacı səninləm belə Güzel, güzel. Teşekkür ederiz. Soruştunuz ki birinci mahnının müellifi kimdi? Ah, hat demedim ama. Evet. Mikrofonu açar. Bəli, Samir bayaq siz soruşdunuz ki, birinci mahnının müəllifi kimdir? Kimdir? O qəhrəman. O mahnının sözlərini də, musiqisini də özümə məxsusdur mənə. Onu mən bəst eləmişdim, deməli, kollecdə, axırıncı kursda oxuyan vaxtı, fortepianinada. Sözlərini elə qrup yoldaşımla birgə yazmışdıq. Musiqisini də elə birgə hazırlamışdıq. Nə gözəl, uğurlu, xeyirli olsun. Çox sağ olun. Təşəkkür edirəm. Səhniyə çox yaraşırsan, işlərinin üzərində çox dayan. Çox dayan. Çox sağ ol. Aranjumana da ki, Nurşan Purçayeva dərin təşəkkürümü bildirirəm. Biz də təşəkkür edirik. Belə, demək, əziz tamaşaçılarımız, mən qayıdacağım, bir axı yarımçıq qalmışdıq, xoşbəxtlikdən danışırıq. Amma bu arada mən baxıram bura ki, neçə minlərlə SMS-lər daxil olubdur. Sevgili doktor, zub xəstəliyi ilə bağlı tamaşaçılarımız soruşurlar ki, qurbağa ilə müalicə neçə gün davam edir? Məsəl üçün, Sankt-Peterburqdan Sevda xanımın timsalında çox sayılı SMS-lər gəlir bax, mövzumuza. Qurbağa ilə, bugün gətirməyib doktor, bilirsiniz də, qurbağa artıq biz keçən dəfə burada təqdim elədik də, əyanı görsətdik də, hətta operatorumuza qədər o qurbağanı qoyduq gözünüzün qarşısında. Mən də artıq dostlaşmışam, əlimlə götürürəm, əlimlə qoyuram. Həqiqətən. Biz qurbağadan iyrənirdik. Sən demə qurbağaya insanın əli deyəndə 3-4 dəfə suya girmiş. 5 dəfə. 5 dəfə. O da bizdən iyrənir. Təsəvvürə gətirir. Ki, mənə əl dəyib. Suda yaşayan. Və təbii ki, Nadir bəyə qeyd elədim, düz dedi. Nadir bəyə bir yumorunu deyim. Təzə yığırıq buranı. Deyir ki, doktor, bu daşları hara qoyun? Deyirəm, Nadir, hara alasan, deyir Bakılı. Deyirəm, ay Nadir, bu qurutdur. Bunsuz xəncəl olmur, sulu xəncəl olmur. Bu qatıqdan hazırlanır. Bu süzmədən hazırlanır. Süzmədən süzmədən. Nə qədər yalan olmasın, bura bir yəqin ki, 5-6 vedrə qatıq gedib. Yox, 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 yox. Əksinə, əksinə. Yox, nə qazan, haradadır burdan? Nə hazır gedə bilər? Mən də əhəngə bənzətmişdim bayaq. Hə, siz də çox düz eləyibsiniz. Bir qazandan çox gedər də bura, bir vedrə qatıqdan bu olar. Yox, hayır, sən heç yağ ondan çox olur, bundan çox olur. Bu çox gəlirli bir, yəni bu gəlirli bir şey, siz də görmüşsünüz? Yox, ilk dəfə də görürəm. Hə, onda çox şad oldum ki, bir gün qurut göstərdim sizə. Bunları sənə gətirmişəm, Zafaşı birini verərəm, birini verəm mənə, birini verə bilərəm. Hələ burada bayaq da ən görümü, birini də görürsəm, səhət deyəcəm onu, qoy bunu keçək, bunu götür, əlində yadından çıxmasın. Bu insanlarımız, bu xarab olmur. Nə qədər isti olur olsun, nə qədər soyuq olur olsun, bax, daş kimi olur. Məsələn, qatıq xarab olur, şor xarab olur, pendir müəyyən dərəcədən, vaxtdan sonra xarab olur, bunu illərlə saxlayırsa, Sulu xəngəl pişirirsən, xəngəl pişirirsən, orada ən gözəl bunu suya su tökürsən, əli ilə qurudu əzirsən, adam-adama deyirik, qurudu əzmə. O, bu sözdür. Qurudu əzməyə bir-birinə çox yaltaqlanında mı, nə ilə də mi, deyirək, qurudu əzmə. O, qurudu əzmək budur. Bunu əzirsən, İradə xanımını yaxşı bilir, istə suyun içində, sonra onu tökürsən, o yeməyə xüsusi bir, dad xüsusi birlə. Adamlar xəngəl istəyəndə deyir ki, deyir Samir bəy, xaş edirəm, qurutlu xəngəl varsa gəlim. Yəni, bunun elə bir möhtəşəm dadı var, bax, bu qurudu. Xəngəllə çox qəşəkdir. Və təbii ki, sonra birini burada göstərdin. Buyur. Deməli, bu bir ailəyə, bir küfrətə bəs eləyir, bir dənəsi. Bir dəfəyə, bir dəfəyə bu. Biri bəs eləyir. Böyük bir qonaqlıq yola salır, bəli, bir dəfə. Bir qısa olur, dörddə biri, beşdə biri bir ailəyə bəs eləyir. Ay, sağ ol. Hə, hə, doğrudan. Bağlatı qıfadır. Yox, heç bunu qopartmasan da. Ayda da mümkün deyim, bilək, bunun yarısı. Yox, bilirsiniz, o Azərbaycanın hər bir regionunun özünə məxsus bir
qidası var da. Məsələn, Şəki tərəf Şəki paxlavası. Bu toz tərəfdə qurutu tanımayan yoxdur. Toz Qazaq zonasında. Qərb Azərbaycan, Naxçıvan. İndi ailələr əvvəl xəngərlərin başına çox adam yığılardı. Ancaq indi ailədə 5-6 adam olur və o bir balaca qopardı, onu suda həll edib, qəşək doktorun dediyi kimi deyib, quru dəzmə. Buna sarımsaq da qatmaq olar. Yox, özünü həll edib. Onun dadı özündən daha sarımdır, heç nə qalmasın. Hə, onu qəşək həll edəndən sonra xəngərin üzərinə belə səpirlər. Doymursan xəngərdəni. Bugün eriyərik. Çox dadda alır. Bugün mütləq eriyib yiyəcəm, görəm doyuram, yoxsa doyuram, sabahları danışacağım sizlə. Söz. Mən də sevinmişim, deyirəm, doktor nə qəşək, bunda oluraq hələ də, indi olmazsan, arada görsün qəşək. Təxri bir şey gətirir. Hə, yeməli şeylər gətirir. Qalıq Yafa xanımda bu adəti vardır. Bu tələsik gəldim, gələn dəfə söz verirəm. Zarafat edirəm. Deməli, mən deyə biləm ki, bu konfetti, orasını açdım, burasını da açdım. Sonra doktor deyir ki, yox. Nədir bu doktor? Bu jenşen bitkisindən hazırlanıb, çox möhtəşəm. Bu da xeyli vaxtı mən yox idi bizdə. Ona görə göstərmirdik. Mən Qasım qardaşıma təşəkkür edirəm. Dünən Yaponiyadan gəlir. Çindən gətirir, bəli. Jenşen bitkisi immuniteti qaldırmaq üçün, cinsi gücü artırmaq üçün, ümumiyyətlə, immuniteti çox yüksək səviyyədə qaldırır. Tam təbii tərkiblidir. Prostat vəzinin xəstəliklərində, qadınlarda, kişilərdə, yəni bütün yaşlarda, yalnız uşaqlarda... Qadınlarda da var problemlər. Yəni, cinsi zəiflik, yəni elə bir xüsusiyyətlər qadınlarda da var, görürsən, əsəblə bağlı. Çox gözəl effekt verir, klimaks dövründə də çox gözəl effekt verir, gənclik dövründə də, sonsuzluqda da yox. Və çox gözəl effekt verir, jenşen bitkisinin bunun həmi ekstrakti var, həmi təbii, gələn verilişimizdə onu da gətirib çatdıracaq, təbii kökünün özünü, sonra xüsusi qaydada hazırlamış. Yəni bunu qəbul edən adamlar çox enerjili, çox xəstəliklərə dözümlü, İş qabiliyyəti yüksək formada, yəni jenşen çox möhtəşəm bir bitkidir və təbii ki, qədim zamanlarda, min illərdə jenşeni qəbul edirlər. Demək, 070-236-11-11 Seyfəddin Əsədlə şəxsən əlaqə saxlamaq istəyən tamaşaçılarımız 070-236-11-11 axşam və səhər saat 10-dan sonra. WhatsApp nömrələrimiz də var. WhatsApp nömrələri 050-635-0422, 055-250-1080. Bəli, ilkin o xəstəliklərin diagnozları, sonra bir də görsən Vəvə xanım, məsəl üçün mən keçində də gördüm, xanımın sinəsində dəmirov var idi. Məsələn, şəkillərini çəkib bizə göndəri, əlinin üstünə belə göbələk var, reumatizm xəstələri, boynaqlarda. Çox üzr istəyirəm, Vəfə xanımın, yəni sualımız qalıb orada. Doktor, bu şporla bağlı mənə deyin, bu xanım mənə səhər tezləndən yığır. Şpor... Deməli, cavan bir xanım, mən yaxından tanıdığım bir xanım, onlar bir 45 yaşlı yaşı, özlə bir sinəcə xanım, nə bilməyə, belə hər kəsin dadına, imdadına yetişən bir xanım. Durduğu yerdə deyir, ayaqların tutulub, ayağın yerə basa bilmir, təsəvvür edin, olub yataq xəstəsi. Nədir bu, nədir bu? Mən də getmişdim yanına. Yığdım yanından ki, ay doktor, bu xanım ayağım, deyir, dabanımı yerə qoya bilmirəm, yəni öldürəm ağrıdan. Gedib çıxartdırıb da belə zox kimi ayağımın altında nəsə, şeydə görsəmirə belə. Rengin çarxında görsən ki, belə ağ elə bir bu fil sümü olur. Ümumiyyətlə, Samir bəy, bizim şpor sözü bizim milli sözümüz deyil. Yəni, o maddələr mübadiləsi pozulması nəticəsində daha gənc yaşlarda da ola bilir. Yığılır, onda bizim el arasında ona deyilər, duz yığılır. O dediyiniz əl vurmaq olmur, hərəkəsidir. Bəzən görürsünüz, bu ağrılar elə şiddətli olur ki, hələ başlanış dövrdə adamlar hərəkət eləmir ki, bəlkə keçdi. Yəni, onun birinci müalicəsi hərəkətdir. Birinci qidalanmadır. İlkin dövrdən qidalanma. Necə qidalansın? Məsələn, bizim insanlar gündəlik Azərbaycanda 5 dəfə normadan artıq duz qəbul edirlər. Olmaz. Hərəkətsizlik bu gün insanların həyatını qısaldır. Artıq həyatının bir hissəsinə çevrilir hərəkətsizlik. Hərəkətsiz insan bədbəxt insandır. Bəlkə xoşbəxtlikdən danışırdınız. Və təbii ki, eyni zamanda bugün insanlar təbii qidalardan uzaqdırlar. Hərəkətdən uzaqdır. Bir yerdə bu maddələr hərəkət eləməlidir. Duzdan ümumiyyətlə imtina. Düzgün qidalanmalıdır. Suyun çox mühüm təsiri var. Havadan sonra ikinci insan həyatında sudur. Ona görə bugün cod sular, bəli, təmiz su içməlidirlər. Heç vaxt dağ adamından
şəhərdə yaşayan adamda o eyni dərəcədə ola bilməz. Dağda olan 100 adamdan birində tapsan əgər, o şəhərdə olan adamın 20-sində tapacaqsın. Yəni, və təbii ki, bir mənalı şəkildə həyat tərzi. Məsələn, bir həyat elə gətirib hamımız otururuq. Əgər oturursa, hər yarım saatdan bir 20 metr biz getməli və qayıtmalıyıq. Gəzə bilmirəm, niyə? Yox. Ağlıya-ağlıya gəzməlidir. Ancaq müalicəsində qidalanma həyat tərzindən bərabər artıq keçib formalaşıb. O həyat suyu, yəni onun CD ilə müalicə əvəzsizdir, urinoterapiya. O CD-ni, bugünkü CD-yi yığır, sabahki günü ayağını... Bugün yığır, sabah onu sidir, ayaqlarını salır içərisinə və 2 saat qalır ayaqları... Doktor, axı bu deyir ki, mən hissettim, mən ona bəli, dedim. Bir de hissettim, yarım saatdan sonra soyudu. Yenə hissedir. Yenə hissedir. Hissedir, bəli, onu qoymur soyuq qalmağa. Çünki soyuq olanda effektini itirir. Və təbii ki... Sonra yuyur mu onu? Sabun vurmaq olmaz, isti su ilə yuyur. Və onları qurudur, yuyandan sonra isti su ilə qurudur. Yəni, sabun vuranda o keyfiyyətini itirir. Orada nədən gedir söhbət? Və burada bir günlük, üç günlük, beş günlük həyatı boyu eləsən də tam təbiidir və urinoterapiya haqqında elmə kim girsə görər ki, bir min illər bunun tarixi var və əvəzsizdir. Yəni, yenə dərman olmayanda da, bu kimyəvi dərmanlar olmayanda da. Dava dərman qəbul eləməzsən. Yox, dava dərman qəbul edə bilər. Əgər şiddətli ağrısı varsa bunun, ağrısını kəsmək üçün nəsə eləməlidir, məlhəmlərdən istifadə etməlidir, mən də yeri gəlmişəm bir məlhəm dedim çəksin. Yəni, ancaq... Məlhəm demədir zəfə? Yox, fərqli qaydada deyərəm. Fərqli qaydada, fərqli qaydada. O adamlarda nə olur? Fərqli qaydada orqanizmdən asılı olaraq və onun tərkibində yığılan o duzun tərkibindən asılı olaraq elə duzlar var, çox asan parçalanırlar, tökülürlər və görünür. O böyrək daşlarına da aiddir, öd daşına da aiddir. Orqanizmdən o maddələrin mübadiləsinin nəticəsində yığılan bütün o sistemə aiddir. Eləsi də var ki, çox çətindir. Onu aralamaq. Ona görə də orada konkret vaxt demək ki, müəyyən vaxtdan sonra bu bir ay eləyirsən, bir aydan sonra qaydaya düşəcəksin. Ancaq yenə deyirəm, elə olur birinci gündən effektini görür, birinci həftədən effektini görür, birinci aydan effektini görür. Ona görə də eləmək. Və təbii ki, duz qovucu bitkilərin dəmləməsi, daş yarpızı, qatır quyruğu, daş qapan, qarqdalı saçağı və digər düz qovucu bitkilərin dəmləməsindən istifadə etmək lazım. Yəni, sağalma ehtimalı var da, doktor? Yox, sağalma deyəndə əməliyyat eləmir ki, onu kəssin, oradan turlasın. Əgər o hətta kəsib turlasa belə, maddələrin bazıləsi pozulursa, yenə əmələ gələcək. Tamam. Sami, mən burada icazə verim, mən fikrimi bildirim. Deməli, doktorun fikrinə qüvvət, o bizim milli dildə daban mahmızı adlanır. Xoruzun ayağında yuxarıda bir balaca sümükçü kimi dabandan qırağa görüntülü şəkildə olur rentgendə. İlkin mərhələlərdə, birinci-ikinci dərəcədə həkimin dediyi kimi tədbirlərdən istifadə eləməklə dabanın ağrısını kəsmək mümkündür, 100% mümkündür. Amma bizim klinikada həkimdə məlumatı var, zərbə dalğalı müalicə deyil. Ona, o da rinovaldenvaya terapiya səs dalğası ilə 3500-4000 zərbə vurub o sümüyü dağıdırıq, sümükçüyü dağıdırıq ki, xəstə əməliyyatdan xilas olsun. Yəni, o xəstəliyin daban mahmızı, daban şporunun əməliyyatına bugün olunmur və üstünlük verilmir. Çünki daban aponevrozu çox qalın olur, ondan sonra çapıq toxuması qalır həmən yerdə toxumada o fəsadlı hesab olunur. Ona görə də ilkin mərhələdə təbii üsullardan istifadə etmək lazımdır. Əgər keçməzsə, rentgen görüntüsünü götürüb, gəlin bizim klinikə, biz zərbə 3500-4000 zərbə 2 gün fasilə ilə verir. Verək, o sümük yox olunsun. Bir də ekrana qoyun, baxın ki, yoxdur. Tamam, yaxşı qadır xanım. Deyir, körmək istəyir ki, göz. Vəfə xanım, bəyəxvarı sualım yarımçıq qaldı. İndi mübarizdən ayrı sevgilim olacaq, amma sizin fikrinizi eşidək. Niyə xanımlarımız, adətən xanımlarımız bəylərlə dostluq edirlər, deyirlər ki, xanım xanımın paxıllığını çəkir, alınmır məndə. Amma o... Eyni cinsin nümayəndəsi ilə dostluq eləmək, əks cinsin nümayəndəsini dostluq eləyəndə daha yaxşı alınır və onlardan adama heç bir ziyan gəlmir. Amma onu da qeyd edəyim ki, indilə kişilər də çox qadınlarla dostluq etməyə meyillidirlər. Ona görə ki, deyirlər ki, qadınlar daha çox kişilərdən etibarlıdır. Yəqin bunu təsdiqləyərsiniz. Bilirsiniz, bəşəriyyət yaranan qadına qarşı balaca da olsa qısqançlıq var. Bax, niyə deyirlər ki, cənnətdə iki yer boşdur, biri qaynana, biri gəlin.
Hər ikisi qadındır. Heç demirlər ki, qaynata gəlin yeri boşdur. Bilirsiniz, xanımlar bizdə də olurum. Mən deyə bilmərəm ki, mən kimisə paxıllığını çəkmədim, onun xoşbaxtçılığına bir balaca da olsa göz yetirmədim. Xeyr, mən yadıma gəlir ki, xanımlar maşın sürəndə ilk öncə Moskvada ən çox görürdüm xanımlar maşın sürəndə. O qədər diqqətlə maşının təkərinə, başına baxmadım, maşının təkərinə baxırdım. Bir dəfə həyat yoldaşım sual verdi ki, niyə? Dedim, kaş ki, o xanımın yerini olaydım. Təbii ki, o anda o xanımın xoşbəxtçiliyini haradasa bir göz dikdim, bir anlıqda olsa. Yəni, elə bilirdim ki, mənim maşınım olarsa, mən xoşbəxt olaram, amma elə deyil. Mən onu deyim ki, bugün qadınlarımızın bir-birinə qiftə ilə yanaşması bu müasir devrimizin o Azərbaycana gətirilmiş avropalaşmış hissəsidir. Ki, heç bir qadın, heç bir kəndli qadının yerində olmaq istəmir. Hər kəs paytaxta yaşamaq istəyir, hər kəs maşın sürmək istəyir, hər kəs baxımlı olmaq istəyir. Amma biz düşünmürük ki, mən bunu edə bilərəmmi? Bugün mənim qazancım buna cavab verirmi? Və s. Və məsəl üçün, mən bir dənə misal çəkəcəm. Biz Respublika Qadınlar Cəmiyyəti 95 ili tarixi olan bir cəmiyyətdir. Və Azərbaycanda da artıq 3500-dən artıq qeyri-hökumət təşkilatları yaranıb və ilk Azərbaycanın qeyri-hökumət təşkilatı məsələ bizim cəmiyyətdir. 90-cı ildən, yəni müstəqillikdən sonra qeyri-hökumət təşkilatı kimi fəaliyyət göstərir. Məsəl üçün, biz bəzi tədbirlərə gedəndə o qeyri-hökumət təşkilatlarının bəzi üzvləri var ki, xanımlar bizi qısqanırlar. Və mən orada belə qürurla otururam, çünki deyirəm ki, bizim cəmiyyətin tarixi sizdən çoxdur. Bax, o anda mən özümü çox xoşbəxt hiss edirəm və o anda paxıllıqla və yaxud da sosial şəbəkələrdə, bax, bugün biz bu şəkilləri paylaşacaq, bəzi xanımlar orada artıq fikirlər yazır. Mən düşünürəm ki, onlar... Çox paxıllıqdan xoşbəxt gəlmək sözləri. Düşünürəm ki, onlar o dar düşüncənin sahibləridir ki, mən buyamsa elə buyam, siz bu susunuz, amma mən... Uğuru dadmayan insan başqasının uğuruna qiymət verə bilməz. Uğur dadanlar başqasının uğuruna sevinə bilər, çünki onun nə olduğunu bilir. Təbii ki, evdə bugün oturub bozbaş pişirən və yaxud da söhbət yayan, nə bilim, qeybətçil adamlar bizim kimi insanları qəbul etmirlər. Bəzən məsələn, efirə çıxırıq, deyirlər ki, sizin qardaşınız, yoldaşınız hara baxır ki, siz efirə çıxırsınız. Deyirəm, efirə hər xanımlar da çıxmır. Mən də bu ifadəyə ona cavab verirəm. Bilirsiniz, bax, o... İfirə xanımlarını yenə yeyirlər. Yox, yəni, onun düşüncəsi odur. Yəni, dar düşüncəlidir. Ona görə də xoşbəxtçiliyi, onlar, o kimi insanlar bizi daha xoşbəxt görüb, bizə belə harca həsəd aparırlar və s. Amma mən güman edirəm ki, bilmirəm hansı dünyanın insanı kimdir. Azərbaycanın bütün qadınları xoşbəxt, ona görə xoşbəxtdir ki, onlar elə məhz Azərbaycanda yaşayırlar. Samir mən, biz niyə bugün buradayıq Vəfə xanımla? Bugün evində oturub bizə baxan xanımlara üzümü tutub deyirəm. Keçmişi xatırlamaq, kəpəyi mişarlamaq deməkdir. Keçmişin hansısa... Necə deyim, çatışmamazlığını, hansısa bir fəsadını bugün həyat yoldaşınızdan bəh yapışın. Hörmət qoyun, dilinizi şirin eləyin. Yəni, kimsə sizi, Vəfə xanım dedi, cənnətdə qaynana gəlinin yeri boşdur. Əgər sizi kimsə o evdə, sizi o evi xoşbəxt eləmək üçün göndəriblər. Ev xoşbəxtlik ailədədir. Övladlardadır, evin içindəki adamlardadır, ailədən başlayır xoşbəxtlik. Bugün siz bu ailədə, bu evdə qadın istəsə, o arı pətəyi var, ha, doktor, siz bilirsiniz. Ana arı dəstəsini götürür, gedir, təzə gələn arı oturur. Bugün evlərə gedən gəlinlər, siz o evdə istəsəz cənnət yaradacaqsınız, istəsəz müharibə meydana cəhənnəm yaradacaqsınız. Sizi çağıran bir adama nədir demək əvəzinə? Elə bax, bugün bu verilişdən sonra bəli deyin, görün dünya nə gözəl olacaq. Sizə nəsə gətir deyən filan, nəsə gətir mənə, çay gətir deyənə, baş üstə deyin, görün dünya nə gözəl olacaq. Yəni, adi kəlmələrlə bugün insan niyə xoşbəxt olur? Bağışlamağı bacarır ona görə. İnsan niyə xoşbəxt olur? Sürü qala bilmir ona görə. İnsan niyə xoşbəxt olur? Bayaq dedim, mən paxıllı xəsət görməmişəm, mən görməmişəm. Amma insanlar görmüşəm ki, bir şubanın üstünə evinə bir dava salıb ki, damdan torpaq tökür. Bu dəqiqə, mən çox-çox üzr istəyirəm. Evlənəndən sonra qardaşlar da onda qardaş olur ki, gəlinlər bacı olanda. Bəli. Mübariz, deməli, mübarizdən ifamız var. Mən Seyfəddin doktorundan bağlı Həsən mənə söylüyür ki, əlaqə telefonlarını xatırlar.
0-70-236-11-11 Seyfəddin Əsədin əlaqə telefonudur. WhatsApp nömrəsini istəyirəm. 050-635-0422 055-250-1080 Tamam. Mübarizdən ay sevgilim təqdim edək. Eşirək.
eləyirik. Təşəkkür edirik. Mübariz reklamlara ayrılırıq. Rekord günə baxan tumlar. Onunla da sağaldı, getir, danışın, efirdeyin, olsun, Vəfa xanıma danışırdı. Hə, yəni, bizim gözəl müğənnimiz Rəhlə Bəndəliyevanın sözünü deyirəm ki, deyir, mənim nənəmin qaynı xəstələnib və yara mələ gəlir, sağalmaz yara. Nə qədər eləyib, yara mələ gəlmədi, sonra bir qurbağa bağladı ora, dedi, bu qurbağa burada ölsə, o sağalacaq və sağaldı. Yəni, Azərbaycanda da qurbağa ilə müalicə, qurbağa ilə müalicə də Azərbaycanda 100 illərlə tarixi var, çünki indi, Sual verdi Vəfa xanım ki, biz zobun müalicəsində... Zobun var, Vəfa xanım? Nədən istifadə edə bilərəm? Həkimə gəlmişsiniz. 1000 illərdir, 3000 ildən artıqdır Çində zobu qurbağa ilə müalicə edirlər və birinci gündən effektini hiss eləyir. Yuxu dərinləşir, əsəb sakitləşir, ürək döyüntüləri normallaşır və çox önə çıxmış qalxanvari vəzinin quruluşunda birinci gündən effekt hiss eləyirsən ki, nə qədər kiçilir. Və təbii ki, birinci növbədə həmi toksik, fərqli nədir? Toksiki zob var, bir də diffuz toksiki zob var, bir də düyünlü zob var. Hər ikisində effektlidir qurbağa ilə müalicə. Və Samir bəy də görür və Dünya TV-nin izləyiciləri, tamaşaçıları da görür. Artıq bir neçə qonağımız, bizim pasiyentimiz burada olub. Onlar Moskvadan gələn Sərxan bəy nəzərdə duran, Azərbaycanın sevimli müğənnisi Manaf Ağayev nəzərdə tuturam. Siz artıq şahidisiniz də, nə qədər böyük bir dəstək. İnsanlar bunun effektini görürlər. Ancaq çox təəssüf ki, bugün gedirlər qurbağanı göldən tuturlar, yoldan tuturlar, bilmirlər müalicəvi. Minlərlə növ var, bunun cəmi 2 müalicəvi forması var, növü var. Ona görə də necə bağlamalı, necə saxlamalı, onu köçürənə olmaz. Təbii ki, mütəxəssis lazımdır. Bəli, necə zəlini qoyurlar ağır. Belə deyəkdə paltarı var. Onun içində salırlar. Diririk. Doktor, üzr istəyirəm, deyir ki, dərdimi deməyə ya bir telli saz, ya kaman, ya da ki, tar gəti, qardaş. O dağların çiçəyi də dərmanı, utanıb eləmə, dər gəti, qardaş. Xəstə xalıq verdinin poçta arzusu, yaralı qəlbimin sönmür yanısı. Ya sarı bulaqdan bir istəkən su, yamrovun başından qar gəlir. Yaşa qardaş, yaşa. Var olasan. Ona görə də bilmədən olmaz. Yəni, kör-körənə şəkildə olmaz. Məsələn, öz zəli qorurlar, səhərə qədər məni qoymurlar yatmaq ki, doktor, qan apardı, ayağım şişib, kötüyə dönüb. Yəni, elimsiz olmaz. Zəli su zəlisi olmaz. O fabrikada yetişdirilən zəli olmalıdır. Zəli olmalıdır və bir mənalı olaraq bu şeyləri kör-körənə eləməyin. Məsəl üçün... Mən hər efirimizdə də deyirəm, zəlini qoydurub zəlin altında kör-körənə şəkildə, onun müəyyən yerləri. Məsələn, mən bilmirdim ki, doktorun yanına gedən söyləyəm ki, doktor, mən qulağımın boyumun arxasına zəli qoy, orama qoy, bura qoy, bura deyir, olmaz. Bir mənalı, məsələn, başladılar qarın nahiyyəsindən. Sonra yavaş-yavaş, şimdi doktorlar daha gözəl bilir. Deməyim oldu ki, elə yerə qoyarsınız ki, elə zəlin altında da bir dəfəli olarsınız. O səbəbdən də elə şey... Yəni, olanlar var. Yoxlanmadan, düz deyil. Yoxlanmadan. Məsəl üçün, bizim... Qolunlarımız yaşayan rayonda, məsələn, mənə dedilər, falan kəs rəhmətə gedir. Dedim, nədən? Dedi, kör-körənin üzrünə zəli qoyub, elə zəlin altında da... Can laxtalanmayıb, qanaxmadan gedir. Hə, zəlinin altında da... Zəlinin 400 növündən cəmi bircə dənəsi müalicəvi zəlidir. Bəli? 400 zəlinin növündən bir dənəsi müalicəvidir. Bir dənəsi müalicə, təsəvvürünüzə gətirin indi. O 400 növdən bir dənəsi müalicə edirsə, deməli, o birilərin kör-körənə qoymaq ən azından ağılsızlıqdır. Yəni, özünüzü belə riskə atırır. Deyək, qaynənəmə zəli qoydum. Qaynənənin gələ bir düşünə ki, gəlinə zəli qoydurmaq olar. Olmaz, olmaz. Qaynənələr, ehtiyatda olur. Zarafa təbii ki, yox. Hansı rayonda? Balakən. Həkimlə mütəxəssislər qoyur, yoxsa? Yox, mənim nənəm qoymuşdu biraz vaxt. Çox insanlar bir tərəfdə qoyurlar zəlində. Çox bilir. Sən nənəsi bir içini. Nənəm bilir də. Gülafat xanımaya da düşür Balakən deyək. Balakənə salamlar. Salamlar. İndi eləsi bana parıb qoyacaq qaynənəsinin dilinə, ya Allahım. Mübariz sənə Astarxanda yaşayan kəlbəcərlər salamlar göndərirlər. Allahım. Astarxanda yaşayan kəlbəcərlər. Mən də salam göndərəm, bütün kəlbəcərlər. Seyfəddin həkimin telefon nömrəsini xatırladın, 070-236-1111-dir əlaqə telefonu. Bir SMS-də oxuyum, ifamız olacaq indi. Deməli, kim yazır bunu bizə? Gədəbəydən salamlar, amma Rusiyadan yazıb göndərirlər. Gədəbəydən deyil bu SMS, yola bilsin Gədəbəylilərdir, İradə xamisə. Çoxlu salamlar göndərirlər. Gülafət xanım, adın çək deyir qulağım bur. 1952, Türkiyədən Yozqartdan bizə yazıb Gülafət xanım. Salam edir. Öpürük bağımıza başlıq, gözəl anamıza.
Yazır ki, hamınızı salamlayıram. Azərbaycan, Samaradan yazırıq sizə. Yazır ki, mənim tabanım elə çart verib ki, elə bir bıçaqla kəsibsən, çox ağrıyır, ona qarşı nə məlhəmi çəkim. Doktor, qısa denən ifamıza keçək. Demək orada siz... Mən də görmüşəm, bir parça-parça olur. Turp götürün, turpu keçirin sürkəşdən və onu balla qarışdırın, həmin yerə bağlayın. Birini əvvəl demişdim təbii ki, o həyat suyla əlaqədar, üst sidinə əlaqədar olan malcanın. İkinci də dediyi bu qaydada və yaxud da ki, bal kələmi isti suya salın, çıxardın, döyəşdiyin, bal çəkin, üstündən o kələmi bağlayın. Doktor, yəni ax turpu deyirsiniz, bəli, ax turpu deyirik. Nuray Qardaşovdan İFA. Qardaşov. İFA gəlməməkdən əvvəl istəyirəm ki, deyim, musiqisi Nurşan Turçayeva aid, sözləri mənə yenə də. Gəlsin musiqimiz. Təşəkkür edirik Nuray, uğurların bol olsun. İnanın ki, 700 mindən çox SMS gəlib bizə, yəni bunu söyləyin bilərsiniz. Samir, doğrudan mənə bilirsən də Kiyevdə sesiyə getmişdim. Mən dərsim gün orta saat 2-dən başlayırdı. Deməli, tam səmim verişinə baxırdım. Sonra mənə bir səsini uca baxırdım, gedirdim dərsə. Və yaxud da o videomu var orada, həmin o telefona yazdırıb, bütün Kiyevdə, bizim universitetdə, bütün oturun Azərbaycan yığırdım ki, gəlin təsamülün verişinə var. Hətta bir neçə dəfə sizə SMS göndəriyordun, amma oxumadınız. Yəni, inanın ki, sizin veriliş baxımlıdır. Əllərin loğmandır halsız xəstəyə, əllərinə qurban olma, əyə kim?
İstəyirəm tez sağasın yaralar, məlhəminə qurban olma, həkim. Ay, həkim. Çoxdan da ayrılıq qəlbimi sıxır. Sazlar, toylar yadımdan çıxır. Mübariz sənsiz yaman darxır. Mən həm elə sağalım, sağalım həkim. Allah həkimləri canı sağ etsin. Əlində saz olan adam xəstə olmaz. Ola bilməz. Onun məlhəmi Qarabağda. Kərbəcərdir. Qarabağda, inşallah. İnşallah, inşallah. Allah özümdən qoşdu, ne oynayacaq? Durdu. Allah özümdən qoşdu. Mikrofona. Aşığa saz yaraşır. Gözələ naz yaraşır. Yüz gözəl içində mənə o yarım yaraşır. Bu da salamını çatdırdı. Mübarizdən artıq ilham fərdləri keçdi o tərəfə. Bu da salamını çatdırdı Nuray. Demək ki, əsas tamaşaçılarımız 070-lə 236-11-11 seyfərdən Əsədin əlaqə telefonunda yavaş-yavaş yekunlaşırıq. Verilişdən sonra zəng eləyə bilərsiniz, hər hansı bir xəstəliklərdən əziyyət çəkirsinizsə. Çox hörmətli qonaqlarımız, nəğməli qonaqlarımız Nuray Qardaşov, o cümlədən Aşıq Mübariz Cəmaloğludur. Və ekspertlərimiz mən təqdim edeyim. Deməli, Respublika Qadınlar Cəmiyyətinin İdarə Heyətinin üzvü, Ali Dərəcəli Həkim, Onurğa Tibb Mərkəzinin baş həkimi İradə xanım Hacıyeva. O cümlədən ürəyimiz Vəfa xanım. Belə deyirəm. Evet, belədir. Respublika Qanunlar Cəmiyyətinin sədri mavini. Demirəm oraları. Desəm onu gələk 2 saat sənə titullarını sayım. Tamaşaçılarımız bilirlər ki, sən ictimaiyyətçi bir xanımsan. Teşekkür ederim. Tamaşaçılarımız bilirlər ki, sən ictimai məsələlərdə bilavasitə rolü olan bir xanımsan. Teşekkür ederim. Bugün ölkəmizdə çox nüfuzlu xanımlar sırasındasan. Ölkəmizin mədəni, ictimai həyatında baş verən hadisələrə yanaşma tərzinizlə. İnsanlar sizi bir başqa cür qəbul ediblər. Öz doğmaları kimi, əzizləri kimi. Mən də özüm hiss elədiyim kimi sizi belə təqdim elədim. Teşekkür ederim. Hamınıza təşəkkürümü bildirirəm. Doktor, sonda nə deyəcəksiniz deyin? Mən də çox sizə təşəkkür edirəm Samir bəy, gözəl bir proqram apardınız. Bugün bilirəm ki, milyonlar, dünyada səfələnmiş azərbaycanlılar böyük maraqla baxdılar, gözlərinə sağlıq. Bugün çox təşəkkür edirəm ki, gözəl həkimimiz İradə xanımla burada görüşdük, tanış olduq, gözəl Vəfa xanımımızla burada görüşdük, tanış olduq. Qardaşım, sevgimiz, sevgilimiz Aşıq Mübarizlə burada bir daha görüşdük. Gözəl balamız Nuray bəyin o gözəl səsini çox sağ olun doktor. Allah sizə can sağlığı versin. Və Dünya TV-nin bu gözəl kollektivinə təşəkkürümü bildirirəm ki, bunu çatdırdılar. Və təbii ki, eyni zamanda yenə bizim yaraşığımız olan izləyicilərimizə deyirəm. Allahın verdiyi ömrü sağlam və mənalı yaşayın. Sizə də deyirəm, var olasan bir balam min bir butaq olsun sənə. Amin. Təşəkkür edirəm cümləmizin. Ən səmaşaqlarımız, mənim deyəcəklərim var. Çünki vaxtımız çox qısadır. Mən təşəkkür edəcəm sponsorumuz Rekord Günə Baxan Tullarına. Marketlərdən rekordu xəbər alın. Təşəkkür edəcəm qeymimə görə Zozana, əziz bəylərimiz gedin Zozandan, qeyinin Zozandan keçinin. Əlaqə telefonları 050-055-302-1717-də. Saç düzümümə görə stilist Kama xanıma təşəkkür edəcəm. Nömrə 1 Kamaya buradan xüsusi bir təşəkkürlər. Və Samir, mən özür istəyirəm, mənim də təşəkkürüm var, bir salamım var. Mənim ucardan bir dostum var, onun ilk övladı bugün dünyaya gəlib, onu buradan təbrik edirəm. Və saç düzümünə görə də mən də Nəsim metrosunda yaxınlaşan, Eurostil çalışan, bəli, Eurostil salonunda çalışan Fərid Bağırova təşəkkürümü bildirəm. Bizə təşəkkür edirik, əziyyətini çəkiblər. Sonda eləsinə. Beləsinə. Beləsinə. Çıxasan, deyəsinə. Və Umeyri balamızın da bugün doğum günüdür, onu buradan öpürəm, efir rejissorumuz. Elə bildim o mahnı istəyəsən, Samir. Bəli. Bildim o mahnı istəyəsən. Eləsinə, beləsinə, beləsinə. Eşidə yay mübariz. Ağlama sevgilim mənim dalımca. Bir də görüşünə gəlməyəcəm mən. Elə bilmi sanki mənim qəlbimi o sənli günlərə dönməyəcəm mən. O sənli günlərə dönməyəcəm mən. O sənli günlərə dönməyəcəm mən.